بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على رسولنا محمد وعلى آله وصحبه أجمعين. أما بعد، kardeş bir sual ünvanlayıb ki, ümumiyyətlə namaz qılmayan kəsin oruç tutması ona fayda verəcəkmi? Bu sualın cavabında mən belə demək istəyirəm ki, o qardaşlarımız ki, o insanlar ki, namaz qılmırlar, lakin Ramazan ayında oruç tuturlar, qoy o qardaşlar Allahdan qoxsunlar. Çünki namaz bu dinin dirəyidir. Yəni, ey namaz qılmayan qardaşım, hansı ki sən Ramazan ayında oruç tutursan və bu oruç tutmaqda sənin qəsdin nədir? Allahın razılığını, Allahın sevgisini qazanmaq, Allaha yaxınlaşmaq. Bu çox gözəldir. Hansı ki bu əməlin də dəlildir ki, sən Allahın dininə hörmət edirsən, Allahı sevirsən, ona yaxınlaşmaq istəyirsən və razılığını qazanmaq istəyirsən. Gözəldir. Və lakin bil ki, bu dinin dirəyi var. O da namazdır. Namaz bu dinin dirəyidir. Yəni, təsəvvür edin ki, bir çadır, hansı ki o çadırın ortasında bir dirək olur. O çadır o dirəyin üzərində qurulur. O dirəyi qoruyub, o çadırı qoruyub saxlayan o dirəkdir. O dirək oradan götürülsə, çadır nə olar? Yıxılar, aşar, dağlar. Dirəyi olmayan çadırın halı budur. Və namaz da bu dinin dirəyidir. Yəni, namazı olmayanın dini bax, bu vəziyyətdədir. Həmçinin namaz Allahın əmirləri içərisində şəhadətdən sonra ən vacib olan əmirdir. Həmçinin namaz qiyamət günü quldan ən birinci soruşulacaq əməldir. Necə ki, Peyğəmbərimiz Məhəmməd sallallahu aleyhi və səlləm bir kəlamında, hədisində buyurur ki, qiyamət günü qulun ən birinci soruşulacağı əməl namaz olacaq. Və ondan sonraki əməllər ona görə, yəni dəyər qazanacaq. Ona görə bu məsələdə diqqətli ol. Necə ki, qiyamət günü cəhənnəm əhlindən soruşulanda ki, sizi cəhənnəm oduna nə saldı? Nə səbəb oldu ki, siz cəhənnəmə girdiniz? Onlar cavab verəcəklər ki, ləmnəkum minəl musallin. Biz namaz qılanlardan deyildik. Ən birinci cavabları bu olacaq. Yəni, onların namazı tərk etmələri, namaza yaxın durmamaları onların cəhənnəmə girmələrinə bir səbəb olub. Ona görə, ey oruç tutan qardaşım, hansı ki sən namaz qılmırsan, çalış Allahın dinində möhkəm ol. Allahın dini qarşısında, Allahın önündə məsuliyyətli bil və Allahın önündə əyilməkdən çəkinmə. Çünki qulun Rəbbi önündə əyilməsi, səcdəyə qapanması, qulun Rəbbi önündə alçalması qulu üçün şərəfdir və bundan böyük şərəf yoxdur. Çünki sən hər hansı bir məxluqun yox, səni yaradan, yoxdan var edən, sənə görən göz, eşidən qulaq, danışan dil, yeriyən ayaq, tutan əl, döyünən ürək, düşünən beyin verən, səni insan edən, Rəbbinin önündə əyilirsən. Və bu qulu üçün şərəfdir. Özünü bu şərəfdən məhrum etmə. Və lakin suala gəldiyidə ki, belə qardaşların, belə insanların oruçları namaz qılmadıqları halda qəbul olunurmu?
Cavab budur ki, yəni biz qul ilə Rəbbi arasında olan şeylərə qarışmırıq. Və biz dua edirik ki, Allah subhanahu və teala onların bu ibadətlərin də, orucların da qəbul etsin. Və həmçinin dua edirik ki, onların bu tutduqları oruclar onların ibadətə başlamalarına, namaz qılmalarına bir vəsilə, səbəb olsun. Çünki nə çox qardaşlar var, ibadət edən, bugün hal-hazırda namaz qılan, onları namaza gətirib çıxaran səbəblərdən birisi də oruc olub. Yəni, bir neçə il Ramazanda oruc tutublar, tutublar və bu ibadətlərinə görə Allah onların qəlblərini namaza açıb, dinə açıb və onların tutduqları orucları hidayətlərinə və namaz qılmalarına səbəb olub. Və doğrusunu Allah bilir. Və sallallahu alə Muhammed və alə alihi və sahbihi.